Gəncənin Şıxsamallar qəsəbəsində kərpiç zavodu deyilən ərazidə yaşayanlar, eləcə də Nizami rayonu ərazisində yeni yaşayış massivinin sakinləri ekranlara bir balaca yaxın əyləşin. Bilirik ki, yollarınızın yararsız olması səbəbindən avtobuslardan kifayət qədər əziyyət çəkirsiniz və elə televiziyamıza da ərzə ilə müraciət etdi sözü gedən ərazilərin sakinləri, vətəndaşları. Onların tək bir istəkləri var ki, marşrut xətti açılsın, yolları açılsın və əməkdaşımız Elnur Vahidoğlu əlbəttə ki, məsələni araşdırdı. Eyni zamanda bir reportaj da hazırladı. Biz indi o reportajı gətirəcəyik ekranlara və elə Elnurun da həmin ərazilərin sakinlərinə müjdəsi var. Gəlin birlikdə izləyək. Şıxsamanlar qəsəbəsində kərpiz zavodu deyilən ərazidə yaşayan təxminən 150-yə yaxın ailənin gündəlik istifadə etdiyi yol dağılmış vəziyyətdədir. Bu da avtomobillərin və piyadaların gediş-gəlişində problemlər yaradır. Bu yüzdən əraziyə ictimai nəqliyyat da işləmir. Bu da işə tələsən, məktəbə gedənlər üçün əməlli başlı problem yaradır. Marşrutdur, ən əsas marşrut. Bir dənə maşın bura gəlmir ki, yolumuza görə bir dənə marşrut gəlmir. Yolumuz düzəlsə, marşrut da gələcək, hər şey də öz qaydasına düşəcəkdir. İcra hökumətinin nümayəndələri gəlib bir-iki dəfə buraya, biz ora icra hökumətinə getməmişik. Bura gəliblər, bu dəmirin altında icra hökumətinin nümayəndələri gəlir. Onlara demişik, onlara deyirlər ki, düzələcəkdir, baxırlar elə. Yoldur. Marşrutdur. Bir tələbimiz budur. Yolumuzu o türlər, Bakıdan gələn türlər dağıtdılar. Heç kim baxmadı. Əsas bizə yoldur. Yolumuzu düzəlsin, bizə marşrut versin. Biz heç nə istəmirik. Problem odur ki, marşrut gəlsin, maşın gəlsin. İnsanlar biraz əziyyətdən ayaqda yerdən qalxsın. Körpələr gedir, məktəbə qış olur, zulüm çəkir. Qadınım, xahiş edib bizə kömək eləyin. Analoji vəziyyət şəhərin Nizami rayonunun yeni yaşayış massivi deyilən ərazisində, Tofiq Bağırov küçəsində də hökm sürür. Baş yol olaraq massivin bütün sakinləri bu küçədən istifadə edirlər. Lakin yolun bərbat olması marşrut xəttinin işləməməsinə səbəb olub. İcra hökumətinə və nəqliyyat departamentinə müraciət elədik ki, bu qəsəbə böyük qəsəbədir, getdikcə əhali çoxalır. Bura marşrut zəruridir. Yəni, marşrut bıraxılmalıdır, hələ əziyyət çəkir. Buradan 3-4 kilometr o başa belə piyada gedirlər, əllərində bazarıq 5 gedib gələ bilmək. Biz nəqliyyat departamentində xahiş elədik ki, bura marşrut sahəsindən. Hər ki yaşayış yerinin sakinlərinin müraciətinə baxılıb və işlərə də start verilib. Düzdür, həmin ərazilərə hələ ki yeni asfaltın salınması planda olmasa da marşrut xətləri açılacaq. Artıq Tofiq Bağırov küçəsində marşrutlar üçün dayanacaqların qoyulmasına başlanılıb. Şıxsamanlı qəsəbəsində köhnə kərpiç zavodu deyilən ərazi istiqamətində sakinlərin müraciəti olmuşdur. Müraciət əsasında idarəmiz tərəfində monitorinq keçirilmişdir və həmin marşrut xəttinin fəaliyyətinin məqsədə uyğun hesab edilmişdir. Təbii ki, bu da sentyabr ayında yəni tam həyata keçiriləcək. Tofiq Bağırov küçəsi üzrə yeni marşrut xəttinin fəaliyyəti ilə əlaqədar hal-hazırda davamlı işlər aparılır. Həmin marşrut xətti tam olaraq sakinlərin istifadəsinə sentyabr ayında veriləcəkdir. Sakinlər həmin marşrut xəttindən istifadə edərək şəhər istiqamətinə və Gülüstan qəsəbəsi istiqamətinə rahatlıqla gedə biləcəklər. Gəncə şəhər Şıxsamanlı qəsəbəsində Qəzənfər Kərimoğlu küçəsi üzrə 6 nömrəli marşrut xətti 5 nömrəli şəhər poliklinikasına dək uzadılaraq sakinlərin istifadəsinə verilmişdir. Artıq sakinlərin müraciəti əsasında şəhərin digər yaşayış yerlərində də marşrut xətlərinin uzadılması və yaxud da yenisinin açılması prosesinə hazırlıqlara da başlanılıb. Sənədləşmə işləri başa çatdıqdan sonra yaxın bir neçə aya bu işlərin də mərhələli şəkildə həyata keçirilməsi nəzərdə tutulur. Ümumilikdə isə gün ərzində Gəncədə 28 marşrut xətti ilə 240 ədəd avtobus və mikroavtobus əhaliyə xidmət edir. Elnur Vahidoğlu, Elçin Rəhimoğlu, Kamran Laiçzadə, Gəncə.